Yeniden sizler teşekkür edin, beni söz verdiğinizde göre. Beni bu kızılı kalama layık gördüğünüzde göre, Fərq efendim bana ve bizim uşaqlara, gençlere, Fərq efendim bana layık gördüğünüzde göre, her birinizde aynı anda da öz teşekkürümü bildirirəm. Əziyyətinizi, zəhmətinizi halayın, çox sağ olun, gəlib iştirak edəliyiz. Mən bayaq bir qəzər dedim, şehir demək istəyəm, ama ancaq bir dən bir bən şehir deyib sözü sonra bu işi gənc şairlərə vermək istəyirəm ki, çünki gənclərin yolunu açmaq, mən özüm gənc olmaq şərtiylə bizim borcumuzdur. Əl yetir ilahi boğulmamışdan, əl yetir ilahi boğulmamışdan, bu qəm dəryada boğuluram mən. Boğaram özümü doğulmamışdan, bilsəm ki yenidən doğuluram mən, bilsəm ki yenidən doğuluram mən.